Qubada Vətən Müharibəsinin iki iştirakçısı vəzifəyə təyin olunub. Bununla bağlı rayon icra başçısı Ziyəddin Əliyev müvafiq əmr imzalayıb. Əmrə əsasən Asəf Xalidşahoğlu Şirinov Quba rayon icra hakimiyyəti başçısı aparatında yeni yaradılmış Vətən Müharibəsinin iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə müdür təyin edilib. 1978-ci il təvəllüdlü Asəf Şirinov 2000-2002-ci illərdə Azərbaycan Silahlı Qüvvələrində xidmət edib. Vətən Müharibəsi başladıqdan sonra ordu sıralarına çağrılıb. O Füzuli, Cəbrail, Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak edib. Ehtiyatda olan leytinantdır. Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə müdür seçilmişəm. Bu etimada görə Azərbaycan Respublikasının Prezidenti, Ali Başkomandanımız, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevə və Quba rayon icra hakiminin başçısı Ziyəddin Əliyevə təşəkkür edirəm. Mən bu vəzifəmin məsuliyyətini dərk edirəm. Şəhid ailələri və vətən müharibəsi iştirakçılarının məsələlərini yaxından maraqlanacağam. Onların narahat edən məsələləri həssaslıqla yanaşacağam. İcra başçısının digər əmri ilə Samir Nəzəfov vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə böyük məsləhətçi təyin edilib. Samir Nəzəfov 2018-2019-cu illərdə Azərbaycan Silahlı Qüvvələrində xidmət edib. Vətən müharibəsi başladıqdan sonra ordu sıralarına çağırılıb. Füzuli, Cəbrail və Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak edib. Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə baş məsləhətçi vəzifəsinə təyin olmuşam. Mənə göstərdiyi etimada görə Cənab Prezidentə dərin təşəkkürümü bildirirəm. Əminəm ki, onun göstərdiyi etimadı tam olaraq doğrulacam. Şəhid ailələrinin, müharibə iştirakçılarını və müharibə əlillərinin problemlərini həll etməyə özümü borc biləcəm. Çünki mən özüm də vaxtilə onlarla bir yerdə döyüşdə olmuşam. Quba rayon icra hakimiyyətindən bildirildi ki, bundan sonra da qazi və müharibə iştirakçılarının vəzifələrə təyinatı davam etdiriləcək.